3P55. Burada deyir ki listeni dinleyin, conversation dinleyin ve uşaqlar nə yeyib içmək istədiyini burada göstərin. Burada Yahya Rolls xoşlayırdı. Ona görə Yahya'ya F variantı uyğun gəlir. Şəms Grapis, yəni üzüm xoşlayırdı. Şəmsə də C variantı. Murad da orange juice içəcəkdi. Ona görə ona da D variantı. Leyla orange cake, yəni portağallı tort yeyirdi. Ona görə də ona E variantı uyğun gəlir. Jack isə salat yeyəcəkdi. Ona da B variantı uyğun gəlir. Və burada da A variantı apple, yəni alma boş qalır. Yəni onu istəyən olmur.